Azərbaycan Respublikasının qeyri hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin 2021-ci il üçün kiçik qrant müsabiqəsinin nəticələrinə əsr olmuş brifingi keçirilib. Brifingdə agentliyin icraçı direktoru Aygün Əliyeva 2021-ci il üçün kiçik qrant müsabiqəsinə təqdim edilən layihələr barədə məlumat verib. İcraçı direktor bildirib ki, qrant müsabiqəsi agentliyin yeni yaradılan elektron portalı e-grant.az saytı vasitəsilə həyata keçirilib. Müxtəlif mövzuları əhatə edən 7 istiqamət üzrə 478 layihə təqdim olunub. Onlardan 26 layihə müsabiqə qaydalarına uyğun təqdim edilmədiyindən texniki seleksiyadan keçməyib. 452 layihə qəbul edilib. Agentliyin müşahidə şurasının üzvləri tərəfindən müsabiqənin keçirilməsinin müvəqqəti qaydasına və meyarlara uyğun gələn layihələrə üstünlük verilib. 415 QET layihəsinin maliyyələşdirilməsi haqqında qərar qəbul olunub. Daha sonra mətbuat nümayəndələrinə agentliyin logosu təqdim olunub. Agentliyin əməkdaşları müvafiq istiqamətlər üzrə qrant müsabiqəsinin nəticələrini elan ediblər. Sonda media nümayəndələrinə agentliyin logosu əks olunan xatirə hədiyyələri təqdim olunub. Arzu Qurbanzadə, Müqabil Bəbirxanov, Səs TV.